Hər vaxtınız xeyirli olsun. Bu videoda eBay dropshipping edən zaman bilməli olduğunuz bəzi məlumatlardan danışacağıq. İlk bəhs edəcəyimiz şey hesab yaratmaqdır. Təbii ki, əgər Amerikada və yaxud İngiltərədə bir şirkət qurmuşsunuzsa, eBay hesabınızı da şirkət hesabı ilə açmaq daha yaxşıdır. Bu zaman demək olar ki, suspend olma ehtimalınızı sıfıra indirirsiniz. Amma əgər fərdi hesab açmışsınızsa, burada bacardığınız qədər düzgün məlumatlardan istifadə etməlisiniz. Yəni, heç bir saxta məlumat və yaxud sənəddən istifadə etmək olmaz. Üstəlik, eBay-də hesab açan zaman IP məsələlərinə diqqətli olmaq lazımdır. Məsələn, tutaq ki, sizin bir hesabınız suspend olub və yeni bir hesab açmaq istəyirsiniz, amma fərqli cihaz yox, öz cihazınızı istifadə edəcəksiniz. Bu zaman çoxları VPN-dən və yaxud VPS-dən istifadə edir. Ya da ki, rəqəmsal ötürücülərdən və yaxud rəqəmsal serverlərdən istifadə edirlər. Bu zaman nəzərə almaq lazımdır ki, əgər istifadə etdiyiniz proqram sizə bir IP veribsə, bu IP-nin təhlükəsizlik dərəcəsini yoxlamaq lazımdır. Əgər IP-nizi bilmirsinizsə, Google-a What's my IP yazaraq IP-nizi öyrənə bilərsiniz. Daha sonra bunun ardından həmin IP-ni kopyalayın və Google-a yenidən IP score yazın və həmin IP-nizi orada sınaqdan keçirin. Əgər IP skorunuz yüksəkdirsə, bu təhlükəli IP sayılır və eBay bu IP-ləri suspend edə bilər. Növbəti olaraq eBay-dən sizə gələn mailləri heç vaxt açmayın. Əgər Gmail proqramı vasitəsilə eBay-dən gələn mailləri açırsınızsa, xüsusilə də hər hansı şəkilləri və yaxud videoları açırsınızsa, eBay sizin hesabınızı təsbit edir və onun sayəsində izləyə bilir. Amma eBay-in öz daxilində də gələn mesajları və yaxud məlumatları görmək mümkündür. Sizə lazım olan hər şeyi eBay-in daxilindəki mesaj hissəsindən əldə edə bilərsiniz. Ona görə də bacardığınız qədər eBay-dən gələn Gmail-ləri Gmail proqramı vasitəsilə və yaxud öz cihazınızda ya da ki, öz telefonunuzda açmayın. Xüsusilə də şəkilləri və videoları. Növbəti danışacağım şey məhsulları yükləməkdir. Təbii ki, məhsulları yükləmək və araşdırmaqla bağlı çoxlu sayda video hazırlamışıq. Amma burada bəhs edə biləcəyimiz bəzi xırda detallar var. İlk növbədə məhsulların açıqlamasından danışmaq istəyirəm. Əgər məhsulların açıqlamasını haradasa kopyalayıb yapışdırırsınızsa, bu bəzən problem ola bilər. Xüsusilə də Vero və Replica məhsullarda bu sizin üçün böyük problem ola bilər. Amma bundan əvvəlki videoda da qeyd elədiyim kimi, məhsulların açıqlamasını özünüzə məxsus edirsinizsə, heç bir problem yaranmaz. Məhsulları yükləyəndə şəkilləri təbii ki, diqqət yetirmək lazımdır. Şəkilləri biz çox zaman tədarükçülərdən götürürük, amma bəzən Amazon-dan götürəndə deyirlər ki, bu şəkillərin datasını təmizləmək lazımdır və s. Onu qeyd edeyim ki, mən indiyənə qədər yüklədiyim heç bir şəkilin datasını təmizləməmişim. Sadəcə burada xırda bir detal var ki, məhsulun iç şəklini ağ fonda olan şəkilə qoymaq lazımdır. Məsələn, həmin məhsulun hər hansı bir stolun üstündə və yaxud da başqa bir ortamda şəkili varsa, bunu iç sıraya qoymayın. İç sıraya məhsulun ağ bir yerdə şəklini qoyun. Daha sonra məhsulun digər şəkillərini yerləşdirin. Bu, müştərilər tərəfindən və eBay tərəfindən daha peşəkar görsənir. Xüsusilə də yeni başlayan dropshippinglərə hər dəfə vurğuladığımız kimi, ilk məhsullarınızı çalışın sürətli shippinglə göndərin. Ona görə də mən yeni başlayanlar üçün Amazon-dan və yaxud Walmart-dan istifadə etməyi tövsiyə edirdim. Əgər siz məhsullarınızı, ilk bir neçə sifarişinizi 2-3 gün içərisində göndərirsinizsə, bu eBay tərəfindən xoş qarşılanır. Üstəlik, müştərilərlə əlaqələri daim yuxarı səviyyədə saxlayın. Məsələn, onlara hər hansı bir mesajına və yaxud sualına olduğunca tez cavab verməyə və dolğun cavab verməyə çalışın. Çünki eBay-in ən önəm verdiyi şey müştərilərlə əlaqələrdir. Bəzən sifariş gələndə gedirik tədarükçü sayta baxırıq ki, həmin məhsul qurtarıb. Və yaxud həmin məhsulun qiyməti qalxıb və s. Yeni başlayan zaman bu problemlər çox yarana bilər, çünki mən özüm də bunlarla qarşılaşmışam, amma bu halda eləyə biləcəyimiz bir neçə şey var. Yəni, əgər həmin məhsulu başqa bir tədarükçülərdən uyğun qiymətə tapmaq mümkünsə, tapıb göndəririk. Yox, mümkün deyilsə, məcbur şəkildə bu sifarişləri ləğv etməliyik. Sifarişi ləğv edəndə orada bir neçə seçimlər var. Yəni, biz səbəb olaraq nə göstərdik? Əgər siz səbəb olaraq out of stock göstərirsinizsə, yəni bu sifariş bitib göstərirsinizsə, bu sizin eBay hesabınız üçün bir problemdir. Yəni bunların hamısı fail olaraq sizin eBay hesabınıza yazılır və gələcəkdə sizin hesabınıza qısıtlamalar ola bilər və sizin satışı səviyyəniz aşağı düşə bilər. Mən özüm şəxsən bundan qarşılaşmışam. Bundan başqa orada bir neçə seçim var. Məsələn, müştərilərin çatdırma adresi ilə bağlı problem var və yaxud müştəri istədi ki, mən sifariş edək və edeyim və s. Bu iki haldan da istifadə etmək mümkündür. Amma bunları çox istifadə eləsəz və yalan yerə istifadə eləsəz, eBay artıq sizin hesabınızdan şübhələnməyə başlayır. Və sizə bildiriş göndərir ki, siz yalan yerə bu məhsulları bu səbəblə ləğv eləmişsiniz. Burada edə biləcəyimiz şeylər nədir? İlk növbədə əgər məhsul qurtarıbsa və yaxud məhsulun qiyməti qalxıbsa, bunu müştərilərə bildirməyin. Müştərilərə deyin ki, sizin yerləşdiyiniz lokasiya, yəni sizin ünvanınız bizim anbarlardan çox uzaqda yerləşir və bunu ora daşımaq üçün bizim əlavə pula ehtiyacımız var. Yəni əlavə pul ödəyirsiniz və biz məhsulu sizin anbara daşıyırıq. Əgər müştəri bunlar razı olursa, yəni deyirsə ki, mən əlavə pul verməyə hazıram, onda gedin başqa bir tədarükçüdən və yaxud Amazondakı başqa satıcıdan həmin məhsulu alıb göndərin. Yox, əgər bunlar razı olmursa, onda ona mesaj olaraq göndərin ki, bizim bir neçə seçimimiz var.
Ya siz əlavə pul verirsiniz, biz məhsulu göndəririk, ya da məhsulu ləğv edirik. O da iki seçimdən birini eləyəcək. Çox güman ki, sifarişi ləğv eləməyinizi və pulu qaytarmanızı istəyəcək. Bu zamanda eBay-də sifarişi ləğv elə hissəsinə gedin və səbəb olaraq müştəri özü istədi ki, sifarişi ləğv eləyim. Bu seçimi seçin. Növbəti olaraq eləyəcəyimiz şeylər Vero və replika məhsullar paylaşmamaqdır. Bu məhsulların siyahısını eBay-in öz daxilində tapmaq mümkündür. Və məhsullar paylaşımında çalışın ki, məhsulların açıqlama hissəsində bütün məlumatlar doğru olsun. Yəni, əgər eBay-də həmin məhsul tapmışsınızsa və oradakı məlumatlar fərqlidirsə və tədarikçüdə həmin məlumatlar fərqlidirsə, tədarikçülərdə olan məlumatları oraya yerləşdirin. Çünki sabah bir gün həmin məhsul satılsa və müştəri görsə ki, buradakı yazılanlarla məhsul eyni deyil, sizə eBay-ə şikayət edə bilər. Məhsulları bacardığınız qədər zamanında göndərməyə çalışın. Ona görə də ilk başlarda shipping müddətini 4-5 gün seçməyiniz yaxşıdır. Əgər növbəti olaraq 2 gündə və yaxud 3 gündə shipping edən bir tədarikçi tapmışsınızsa, o zaman shipping müddətini azalda bilərsiniz. Müştərilərlə əlaqələri bacardığınız qədər sıx tutmağa çalışın. Məsələn, onlar sifariş verəndə müştərilərə təşəkkür edin və yaxud sifariş yola çıxanda müştərilərə bu haqda məlumat verin ki, zaten eBay öz daxilində məlumat verəcək, amma siz yenə də mesaj şəklində yaza bilərsiniz. Bu şəkildə müştərilərlə sıx əlaqədə olmaq eBay-in ən sevdiyi şeylərdən biridir və bəzən əgər siz bəzi qaydaları pozursunuzsa, məsələn, retail mağazalardan dropshipping edirsinizsə və yaxud başqa məhsullar satırsınızsa, eBay buna göz yumur və deyir ki, zaten mənim bu satıcım müştərilərlə çox yaxşı əlaqə saxlayır və müştərilər bundan razıdır. Ona görə də o sizə heç bir xəbərdarlıq eləmədən belə bir jest eləmiş olur. Üstəlik, satış şərtlərinizi açıq şəkildə qeyd eləməlisiniz. Nəzərdə tutduğum şey məhsulların geri qaytarılması və yaxud başqa şərtlərdir. Əgər siz 30 gündə geri qaytarılmaları qəbul edirsinizsə, baxın ki, tədarikçiniz də həqiqətən 30 gündə geri qaytarılmaları qəbul edir. Bu hissədə edə biləcəyiniz başqa bir şey də var. Əgər müştəri sifarişi qaytarmaq istəyirsə və deyirsə ki, mən sifarişdən razı deyiləm, onda belə bir şey edə bilərsiniz. Siz öncə müştəriyə həmin məhsulu göndərməyini deyin, yəni refund eləməyin, heç bir şəkildə pulu geri qaytarmayın. Həmin müştəriyə deyin ki, məhsulu göndərsin, həmin məhsul birbaşa gedib tədarikçiyə çatanda, tədarikçi məhsulu pulunu sizə qaytaranda, ondan sonra müştəriyə pulunuzu qaytarın. Mən çox zaman müştərilər refund istəyən kimi birbaşa onların pulunu göndərirdim. Daha sonra həmin məhsul tədarikçiyə çatmasa belə mən tədarikçidən pulumu alırdım. Amma bu hal bəzən təhlükəli ola bilər. Məsələn, siz pulu qaytarmışsınız, amma müştəri məhsulu göndərmir. Ona görə də bu hissədə diqqətli olmaq lazımdır. Müştərilərdən gələn feedbackləri diqqətli şəkildə oxumaq lazımdır. Xüsusilə də eBay-də bu ənənə olduqca geniş yayılıb. Yəni müştəri ən xırda bir məhsul alsa belə müştərilərin çox hissəsi feedback yazmağı xoşlayır. Ona görə də onların feedbacklərini oxuyun, onlara lazımdır cavablar verin və təşəkkür edin. Müştərilərlə hər zaman dürüst və açıq olmaq lazımdır. Bildiyimiz kimi hər zaman vurğuluyuruq ki, eBay-də ən önəmli şeylərdən biri müştərilərlə əlaqələrdir. Və bugünlük də bu qədər. Bu videoda eBay dropshipping edən zaman önəmli olan bəzi məlumatlardan danışdıq. Ümid edirəm ki, faydalı oldu. Növbəti videolarda görüşmək ümidi ilə hələlik.